Pakistanın şimal-qərbində polis məntəqəsində partlayış baş verib. Nəticədə 24 hüquq mühafizə orqanının əməkdaşı həlak olub. Bir neçəsi yaralanıb. Bölmənin qarşısında terrorçu kamikadzi partlayıcı yüklü avtomobili polis məntəqəsinə çırpıb. Ardınca silahlı şəxslər bölməyə daxil olaraq insanlara atəş açıblar. Qarşıdurma zamanı 27 silahlı zərərçilləşdirilib. Ölənlərin sayının artacağı istisna olunmur. Baş vermiş hadisəyə görə məsuliyyəti təhriki Taliban Pakistan öz üzərinə götürüb.